Deyə bilərəm ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin xalqa müraciəti olub. Prezident müraciətində Laçının işğaldan azad olunması münasibəti ilə xalqı təbrik edib. Əziz həmvətənlər, böyük sevincisi ilə bildirirəm ki, Laçın rayonu işğaldan azad olundu. Bütün Azərbaycan xalqını bu münasibətlə ürəkdən təbrik edirəm. Laçın rayonunun işğaldan azad olunması tarixi hadisədir. Öyle bir güllə atmadan biz Laçın rayonunu qaytardıq. Düşməni buna məcbur etdik. Döyüş meydanında əldə edilmiş parlaq qələbə bu gözəl nəticə gətirib çıxardı ki, üç rayonumuz Ağdam, Kəlbəcər və Laçın bizə qaytarıldı və bir güllə atmadan, bir şəhid vermədən biz bu rayonları qaytarmışıq. Laçın rayonu ölkəmizin ən böyük rayonlarından biridir. Ərazisi 1800 kvadrat kilometrdir. Laçın rayonunun zəngin təbiəti, tarixi abidələri, yeraltı sərvətləri bizim milli sərvətimizdir. Laçın rayonunun Azərbaycanın gələcək iqtisadi inkişaf işlərində mühüm rolu olacaqdır. İlk növbədə biz Laçına Laçınları qaytaracağıq. Əziz Laçınları bu gözəl hadisə münasibəti ilə ürəkdən təbrik edirəm, göz aydınlığı verirəm. İşğala Laçın rayonu düşəndə Laçın rayonunda hardasa 50 mindən bir qədər çox əhali yaşayırdı. İndi Laçın rayonunun əhalisi 80 min nəfərə çatıb. Əlbəttə ki, Laçınları qısa müddət ərzində Laçına qaytarmaq bizim əsas vəzifələrimizdən biri olacaqdır. Necə ki, bütün digər işğaldan azad edilmiş rayonlarımıza biz çalışacağıq ki, qısa müddət ərzində keçmiş məcburi köçkünləri qaytaraq. Əlbəttə, işğaldan azad edilmiş torpaqlarda mövcud olan mənzərə böyük çətinliklər yaradır. Çünki hər tərəf dağıdılıb, infrastruktur dağıdılıb, binalar sökülüb, inzibati binalar sökülüb. O yerlərdə hal-hazırda yaşamaq üçün şərait yoxdur. Ancaq biz o bölgələri, bütün rayonları bərpa edəcəyik.